Gənc diplomatlar birliği auditoriyada səfirdir layihəsi çərçivəsində Argentinanın Azərbaycandakı səfirli Carlos Dante Riva ilə görüş keçirib. Aprelin 18-də Beynəlxalq Mətbuat Mərkəzində baş tutan görüşün təşkilində Gənc diplomatlar birliği ilə yanaşı prezident yanında Dövlət İdarəçilik Akademiyası Siyasi Araşdırmalar İnstitutu da iştirak edib. Tədbirdə çıxış edən Argentina səfiri Azərbaycanla öz ölkəsi arasında artıq 5 yaşı tamam olan rəsmi münasibətlərə diqqət çəkib. O bildirib ki, Argentinada vurtut 2 Azərbaycanlı, Azərbaycanda isə 9 Argentinalı yaşasa da iki tərəfli əlaqələr bir nöqtədə dayanmadan inkişaf edir. Tədbir iki bölümdən ibarət olub. Birinci hissədə səfir Carlos Dante Riva Azərbaycanla Argentina arasındakı iqtisadi, siyasi, mədəni münasibətlərə diqqət çəkib. Tədbirin ikinci hissəsində isə iştirakçılar səfirə suallarını ünvanlayıb. İlk sual səfirin Argentinada 100 min erməni yaşayır. Onlar mənim ölkəmin vətəndaşlarıdır sözlərindən sonra verilib. İkinci sualda Xocalı faciəsi dilə gətirilib. Argentina səfiri bu faciəyə münaqişənin tərkib hissəsi kimi baxdığını söyləyib. Səfir son günlər dünya mediasının, özəlliklə Türkiyə və Azərbaycan mediasının gündəmindən düşməyən bir sualı da cavablamalı olub. Bəli, mən Papanı tanıyıram, ancaq mən Vatikanın diplomatı deyiləm. Yəni Vatikanın belə deyim, müqəddəs taxtacının rəsmi təmsilçisi deyiləm, diplomat olaraq başqa ölkənin təmsilçisi.
Səfir onu da bildirib ki, Argentinada yaşayan ermənilərin əksəriyyəti iş adamlarıdır. Onlar öz ölkələrinin iqtisadiyyatına sərmayə yatırır, dəstək olurlar. Amma belə faktlar Argentinanın münaqişədə tərəf sayılmasına əsas verməz.